Dostlar, hər vaxtınız xeyir olsun. Böyük Xırdalanda əla bir yerdə, tam mərkəzdə, Təzə Bazarın içində, super bir binada, 12 mərtəbəli yaşayışlı binanın 7-ci mərtəbəsində, ümumi sahəsi 85 kvadrat metrdən ibarət olan 3 otaqlı, kub əsərində olan mənzil çəkib sizə təqdim edilir. Bura mənzilin qonaq otağıdır. Zəhmət olmasa göstər. Geniş qonaq otağı var, mənzilimizin isitmə sistemi, kombidir, kubsa əldədir, binada sürətlilik var, qaz, işıq, internet xətti qaimidir, bura giriş hissəsi. Burada divara şkaf yığmaq üçün geniş yer bir nəzərdə tutulur. Deməli, gəl buradan sanuzelləri göstərək. Sanuzellər ayrı-ayrıdır. Bütün aksesuarlar quraşdırılıb. Zəhmət olmasa o hissəni də göstər. Burada isə mənzili belə bir böyrək üçün nəzərdə tutulmuş yataq otağı həqiqətən ideal bir variantdır. Xırdalanın tam mərkəzi burada mətbəx, yeni mətbəx mebeli quraşdırılıb, geniş mətbəx hissəsi var. Buradan isə plastik pəncərələrlə bağlanılıb balkon və burada uşaqlar üçün nəzərdə tutulmuş belə bir yataq otağı nəzərdə tutulub. Və təcili satılır, mənzil iki formada satılır. Bütün əşyalar qalmaq şərti ilə 142 min, əşyasız kombi mətbəx mebeli qalmaq şərti ilə isə 138 mindir. Hər iki qiymət başlanğıc qiymətdir. Real alıcı gələrsən, səninlə qiymətə razılaşırsan.